TOPS fiziki tərbiyə üzrə müasir təhsil texnologiyasının yaradılması layihəsi çərçivəsində Bakı şəhəri 220 nömrəli məktəbdə fiziki tərbiyə müəllimləri Gülyana Güvəndiyeva və Səbuhin Musayev tərəfindən açıq dərs keçirilib. Çevişlik qabiliyyətinin inkişaf etdirilməsi mövzusunda ingilis dilində keçirilən dərsdə müəllimlər TOPS metodologiyasına uyğun olaraq şən, təhlükəsiz oyunlardan istifadə edərək şagirdlərdə fiziki tərbiyə qabiliyyətinin inkişaf etdirilməsinə çalışıblar. Artıq ikinci ildəki fiziki tərbiyə üzrə fən kurikulumunun tətbiqi üçün fəal tədris metodikasının təkmilləşdirilməsi, ölkənin bütün ümumi təhsil məktəblərində tətbiq oluna biləcək fəal təlim metodunun hazırlanması, eyni zamanda sağlam qida və fəal həyat tərzinə dair məlumatlılığın artırılması məqsədi ilə TOPS fiziki tərbiyə üzrə müasir təhsil texnologiyasının yaradılması layihəsi həyata keçirilir. Layihə Təhsil Nazirliyi, British Council, Baxel şirkəti və İnkişaf naminə İdman İctimai Birliyi ilə əməkdaşlıqda reallaşdırılır. TOPS Böyük Britaniyanın Gənclər İdman Fondunun mütəxəssislər tərəfindən yaradılmış, fiziki tərbiyə dərsləri və idman məşğələlərinin şən, təhlükəsiz, inklüziv və uğurlu tədrisini özündə birləşdirən pedaqoji tədris metodikasıdır. Bu metodika Birləşmiş Krallıqda ən uğurlu tədris metodikası hesab olunur və uzun illərdir ki, dövlət səviyyəsində tətbiq olunur. Layihənin ilk ilində Bakı şəhəri 138, 220 və 269 nömrəli tam orta məktəblərin 25 nəfər fiziki tərbiyə müəllimi TOPS metodologiyası üzrə İlkin 5 günlük Youth Sport Trust təşkilatının beynəlxalq mütəxəssisi tərəfindən 3 günlük təkmilləşdirilmiş təlimlərə cəlb edilib. Təlimləri uğurla başa vurmuş müəllimlərə sertifikatlar verilib. TOPS metodikasından istifadə edərək fiziki tərbiyə üzrə təhsil proqramı əsasında uyğunlaşdırılmış ilkin tədris vəsaiti hazırlanıb, hədəf məktəblərdə müəllim və şagirdlərin ilkin və yekun qiymətləndirilməsi həyata keçirilib. 2015-2016-cı tədris ilində sağlam təhsil sinifləri də əhatə olunmaqla Bakı və Sumqayıt şəhərlərindən ümumilikdə 37 məktəb layihəyə cəlb olunub. Hədəf məktəblərdə 200 nəfərdən artıq fiziki tərbiyə müəllimi tərəfindən daha keyfiyyətli və maraqlı formatda təşkil olunacaq fiziki tərbiyə fənninin tədrisi nəticəsində müxtəlif yaş qruplarından olan 23 min nəfərdən artıq şagirdin layihədən faydalanması nəzərdə tutulur.